Əziz dostlar, gördüğünüz bu mənzərəni yəqin ki Allah hədiyyə eləməlidir. Çox çətin bir anlamaq olur ki, bunu insan gəlib görsün, bu adama qismət olsun. Allah'ımıza təşəkkür edir. Demək, gün ayın 13 aprel 2025-ci il New York şəhəri çox maraqlı yerlər. Mənim arzularımın pik nöqtəsi ki, gəlib bunları görmüşük. Sözsüz ki, mənim ən böyük arzularımdan biri Azadlıq heykəlinin yanında şəkil çəkdirməkdir. O da Allah qismət elədi. New York'un mərkəzində də bunları gəlib görmək çox maraqlıdır. Hara baxsan, gündüz də görürsünüz, hələ axşamlar görürlər nətəri. Həlləli.